Möhtəşəm mübarizə və UEFA Avropa Ligasında 8-də 1-dək. Nərmanın 120-ci dəqiqədə rəqibi öldürdüyü gol və gecə saat 1-in yarısı olsa da stadionu tərk etməyən 30 min azərkeş. Bəli, 30 min azərkeş hər zaman izləyici olmuşur. Ancaq o gecə xüsusilə də əlavə 30 dəqiqədə hər kəs azərkeş olmuşdu. Möhtəşəm atmosfer var idi. 8-də 1-dəki rəqibimizə gəldikdə açığı istəmədiyim iki rəqib var idi. Leverkusen və Liverpool. Kor puş bizi köhnə tanış Leverkusenlə qarşı-qarşıya qoydu. Leverkuseni yaxından tanımaq istəyirsinizsə, videonu sona qədər izləyin. Sizcə Leverkuseni məğlub edə bilərikmi? Siz şərhlərə yazın, mən videoya başlayıram. Almaniyanın Şimal Renvestvali əyalətinin Leverkusen şəhərində yaradılan futbol klubudur. Klub mərkəzi Leverkusen'də yerləşən və klubun adını aldığı Alman dərman şirkəti Bayer AG'nin işçiləri tərəfindən 1904-cü ildə yaradılmışdı. Klub tarixinə baxdıqda Leverkusen Almaniyanın üst dörd böyük klubu olmasa da hər zaman adını eşitdirə bilib. Leverkusen dedikdə ağılları 2002-ci ildəki Ballack, Zareberto, Lucio, Yıldıray və Berbatovlu heyət gəlir. 2002-ci ilə sürpriz şəkildə qatıldıqları tüm turnirlərdə ikinci olmaları və 1993-cü ildən kubok qazana bilmədiklərinə görə İngiliscədə heç vaxt mənasına gələn Never sözü ilə bərabər Leverkusen rəqəbini aldılar. 120 illik tarixlərində cəmi 3 kuboklar var. 2-ci Liga Çempionluğu, UEFA Kuboku və Almanya Kuboku. Günümüzə qayıtsaq, 2021-ci ilin yaz aylarında Young Boys'la yaxşı işlər görən İsveçli məşqçi Gerard Desion ilə müqavilə bağlanıldı. İlk sezonda Bundesliga'da 3-cü oldular, ancaq bir il sonra hər şey tamamilə dəyişmişdi. Sezon başladıqda 8 oyun sonra 5 halda qalmaları və 17-ci sırada olmaları nələrinizə tərs getdiyinin göstəricisi idi. Çempionlar Ligasında Porto 2-0 məğlub olduqdan bir gün sonra Sion'u qovuldu. İdman direktoru Simon Rolet risk edərək heç bir A klubu çalışdırmayan sadəcə Real Madrid U12 və Real Sociedad'ın B klubunda işləmiş Xabi Alonso'nu klubun başına gətirdi. Çox azərkeşlərə görə bu xəbər pis qarşılandı. Çünki klub onsuz da yaxşı vəziyyətdə deyil. İldi və heç bir təcrübəsi olmayan məşqçi klubun başında idi. Xabi Alonso məşqçi olmasından sonra Simon niyə Alonso seçildi sualına keçmişi, oyun ağlı, mübarizə ruhu, Real Sociedad uğuru və yaxşı məşqçilə işləməyi göstərdi. Ancaq azərkeşlərə Alonso'nun oyuncu vaxtı qazandığı uğurlar yox, məşqçi vaxtı nələr edə bilər lazım idi. Hər kəsin beynində yaxşı oyuncudan yaxşı məşqçi olmaz deyimi var idi. Klubun başına oktyabr ayında 17-ci sırada olarkən keçdi Alonso. Gəldiyi gündən etibarən Sociedad'da həyata keçirdiyi irəlidə pres və sürətli paslarla topa sahib olma oyununu 3-4-3 ya da 3-4-2-1 taktiki sxemini Leverkusen'də həyata keçirməyə başladı. Düzdür, ilk 5 oyunda 1 qələbə, 1 ETT 3 dəfə məğlub olsalar da klubun oyunu tamamilə dəyişmişdi. Sonrakı 2 ayda bir dəfə də olsun məğlub olmadılar. 2-ci liqaya düşəcəkləri gözlənilsə də klub sezon sonunda 6-cı olmuş və Avropa Ligasına bileti təmin etmişdi. Avropada da işlər yolunda gedirdi. Marino'nun başda olduğu Roma ilə oyuna qədər. İtaliyada 1-0 məğlub olsalar da, Almaniyada %73 topa sahib olma, 23 dəfə qapıya zərbə vursalar da 0-0 bitən oyunun sonunda gülən tərəf Marino oldu. Gələcək sezon nələr etdilər? Hansı taktikada oynadılar, Qarabağ nələr edər, bunları danışmamışdan qabaq videonu bəyənə bilərsiniz. Mövsüm əvvəli Kerem Demirbay 3.7 milyona Qalatasaray, Bekeri 9.5 milyona Atlantaya, Musa Ciyabini 55 milyona Aston Villa'ya satan Leverkusen onların yerinə 15 milyona Şakanı transfer etdi. Əzmi və müdafiədən başqa oyun qurmağı ilə də klubun önəmli adlarından biri oldu Şaka. Victor Boniface Belçika klubundan 20.5 milyona transfer oldu və bir gol maşınına çevrildi. Videonu hazırladığım günə qədər çıxdığı 23 oyunda 16 gol 8 asistlə formasının zirvəsindədir. Hoffman isə Alonso'nun ikili 10 nömrə sistemində Virtsin yanında mükəmməl bir ikili oldu. 10 milyona gələn oyuncu 30 oyunda 7 gol 9 asistlə yadda qalıb. Bu yazın 23.5 milyona ən bahalı transferi Nathan Tella çox şans görməsə də 6 gol 3 asist etməyi bacarıb. Puzzle'ın son parçası Benfica'dan ayrılan Grimaldo oldu. Frimpong'un sağ cinahda etdiklərini sol cinahda da Grimaldo etməyə başladı. 31 oyun 10 gol 11 asist. Frimpong isə çıxdığı 28 oyunda 9 gol 10 asistlə yadda qalıb. Sezona bu dəfə Almanya Kubokunun birinci turunda 8
8-0'lıq qələbə ilə başlayan Alonso'nun yetirmələri ligdə Leipzig'i 3-2, ikinci dur səfərdə Gladbach'ı 3-0, üçüncü dur Lahmstein'ı 5-1 məğlub edincə gözlər Münhen ilə oyuna çevrildi. Münhen son dəqiqələrə qədər 2-1 irəlidə olsa da 90 plusdə verilən penalti və 2-2 bitən oyundan sonra Leverkusen liderliyinə davam etdi. Bugünə qədər çıxdıqları 22 oyunda 18 qələbə 4 ədəd etdilər. Avropa Ligasında Qarabağında yer aldığı qrupda 6-da 6 edərək 8-də 1-ə vəsiqə qazandılar. Sezon başından bugünə qədər 32 rəsmi oyuna çıxan Leverkusen 95 gol vurub 23 dəfə topu öz qapısından çıxardı. Bu da hər oyuna 3.5 gol deməkdir. Bu da mənim Real Madrid U12 klubu ilə etdiyi inanılmaz statistikanı yadıma saldı. 23 rəsmi oyunda 22 qələbə 1 hecəsi alan klub inanılmaz hücum futbolu oynayaraq 23 oyunda 142 gol vurub sadəcə qapısında 12 gol buraxmışdı. Bəs Xabi Alonso'nun sehirli oyunu hansıdır? 3-4-2-1 taktiki sxemi ilə oynayan klub əsasən bu heyətlə meydana çıxır. Qapıda Hradecki. Üçlü müdafiədə 25 yaşlı Topsaba, 28 yaşlı Ta və 23 yaşlı Kassalondadır. Hər üç müdafiəçinin boyu 1.90 üstüdür. Hava toplarına hakim olan müdafiə xətti ayağı ilə də istənilən səviyyədə oynaya bilir. Orta dördlüyün cinahlarında texnikalı Grimardo ilə sürətli Frimpong var. Hər iki oyuncu ucunda və müdafiədə daim aktivdirlər. Ortada isə Palacios və Şaka var. İkisi də ortada oyun qurmaq, müdafiəyə kömək etməkdə mükəmməl işlər görürlər. Ön xətti isə klub 2-10 nömrə ilə oynar. Florian Wirtz və Hoffmann. Bu ikili Bundesliga'nın ən həyəcanlı ikilisidir. Ən irəlidə isə bu sezonun sürprizi Boniface-dir. 22 yaşındakı oyuncu üst səviyyə hücumçulara məxsus olan top alma, pas atma, mövqe tutma və bitiriciliyi ilə böyük klubların radarına girib. Ümumi oyuna gəlincə isə Alonso klubu 5 hücuma meylini, 5 müdafiə meylini oynadır. Orta oyuncular hücumda mərkəzi bağlayarkən hücumdakı genişliyi cinah oyuncuları yaradır. Müdafiə oynarkən üçlü müdafiə xətti beşliyə dönür. Qapının qabağında sərt yaradırlar ki, gol buraxmasınlar. Uzun və sürətli hücumlardan istifadə edirlər. Heyətin gənc olması buna imkan yaradır. Meydanda bir-birləriylə az məsafə saxlayırlar ki, rəqibə pressing edə bilsinlər. Topu aldıqları zaman dərhal sürətli hücum görə bilərik. Daim hərəkətdə olan orta xətləri var. Palacio və Şaka həm müdafiəyə, həm hücuma köməklik edirlər. Sürətlənməyə hazır hücum xətləri var. Florian Wirtz və Hoffmann cinah oyunçulara və winger üçün episod hazırlamaqla qalmayaraq, özləri də episodların içinə daxil olurlar. Hücumda isə Boniface gəldiyi gündən bu günə qədər öz səviyyəsini göstərir. Hətta ehtiyat hücumçuları olan Patrick Schick 14 oyunda 6 gol, 1 asist, Adli isə 23 oyunda 7 gol, 9 asistlə oynayır. Ümumi heyət dəyəri 566 milyon olan klubun ən bahalı oyuncusu məğlub etdiyimiz Braga'nın hardası dünyayətinə bərabər olan Florian Wirtz'dir. 100 milyon avro. Qarabağ və Qurban Qurbanov nə edə bilər? Qrupdakı məğlubiyyətləri unutmaq lazımdır. Biz meydana daha rahat çıxmalı və öz oyunumuzdan zövq almalıyıq. Məğlub olsaq da olmasaq da buralara qədər gəlmək bizim futbol adına böyük uğurdur. Onlar stresdə olmalıdırlar. Məğlub olsalar onları tənqid edəcəklər. Ona görə meydana çox rahat və pozitiv çıxmalıyıq və öz oyunumuzdan zövq almalıyıq. Taktiki gedişlər, oyuncu dəyişiklikləri, kim meydanda olacaq, kim olmayacaq, bunu Qurban Qurbanov yaxşı bilir. 7 mart onları stresi salacaq bizim futbolçular yox, Braga ilə oyundakı əlavə 30 dəqiqədəki azərkeşlər olacaq. 90 dəqiqə susmayan azərkeş. Bax, o zaman oyunumuzdan zövq alıb nəinki qapını möhkəm çırpmaq, hətta qapını Leverkusen üzünə çırpıb 4-də 1-də Liverpoolu gözləyə bilərik. Stadion düz top yumuru, futbolla yaşamaq üçün özünüzdən müğayət olun.